14 yaşım var. Əmimdən böyümüşəm. Atam anam qəzada rəhmətə gedib. Tutsam. Əmim məni məcbur evləndirmək istəyir. Bilmirəm onun üçün nə edim. Evdən qaçmışam. İstəməyə gələcəklər bu gün. Polisə xəbər verirsiniz. Əmim qoymadı. Dedi, olmaz. Açam, qoy polis gəlsin, tapsırsın. Sənə əli buraxın. Onun himayəsindəyəm mən. Asan, olsun da ol, tapşıracaq ona ki, qıza əlin belə dəydi. Amma oxumaq istəyirəm mən. Rəssamlığı bacarıram, rəsim çəkmək istəyirəm. Himayəsindən çıxa bilərsiniz də. Himayəsindən çıxıb, dövlət himayəsinə keçə bilir. Heç kəmək lazımdır. 14 yaşım var. Əmim gülə evləndirmək istəyirəm. Onun üçün evdən qaçmışam, bilmirəm nə edəcəm. Əmim deyir, əgər polisə getsən, bitmiş olasan. Nəyə 10 yaş böyük biri ilə evləndirir məni. Allah haqlıydı, da bax, bilmirəm. 10 yaş. Bir dənə qızə baxmaq, bir dənə. Hərsi nə görə evləndir? Bu var deyə. Bir dəfə vurub, bir-iki dəfə vurub. Nə olur? Nə sağ olun? Dayı, 14 yaşım var məni. Nə? Hə? 14 yaşım var məni. Əmimlə böyümüşəm. Uşaqlıqdan əmim böyüdüm. Anam atamı rəhmətə gedibdi. Allah rəhmət. Çox sağ ol. Onun üçün əmim məni evləndirmək istəyir. Bax, 14 yaşında bizim yeni evləndir. Əmmin himayəsindəyəm. Əmmin hərdə işləyir? Bəli işləyir. Buraya gəl, mən çöz gələm. Bəli. Aparım saxlayım səni. Qızım kim, balam kim, böyüyənə kim bax. Hə, bax, onu eləyə bilərəm. Bax, mənim qızım da var. Qızım. 35 yaşında, evdə, əri də var, yaşı da, onların yanında qoyacam səni, yaşayacaq onlarla, heç fikirləməyəcək səsini. Qızım kim, balam kim, mənə yanımda olacaqsa qızım yanında. Qızımla mehribançılıq eləyəcəksən, qəşəng də qızdır. Oturacaqsa körəyi də verəcək, paltarı da verəcək, məktəbi edəcəksən, məktəbi də verəcək. ASTV kanalının eksperimenti deriz, kameramız da oradadır. Ha.